güclü vəsaiti ayrılır o adiyyatı qurumlara. Bu qurumlarda kimə yönləndirir, özləri bir Allahlar bilir. Kanalımıza müraciət edən Sabirabad rayon Şəhriyar kənd sakini Mirzeyev Arif Fitatxan oğlu bildirir ki, Sabirabad rayon Məşğulluq İdarəsinə 2019-cu ildən qeydiyyata düşməsinə baxmayaraq, bugünəcən işlə təmin edilmədiyini, məşğulluğun müdürünün onu saymadığını deyir. Qarabağ veteranı 3 ildir qeydiyyatda olduğunu və hər dəfəsində də yola verildiyini bildirir. Məşğulluqdan narazı qalan vətəndaş şəhər icra başçısına şikayətə getsə də, başçının qəbuluna da buraxılmadığını qeyd edir. Daha ətraflı şikayətçinin özündən eşidək. Sarıva dinən Şəhriyar kənd sakini Mirzeyev Arif Tətxanoğlu, 1-ci vətən müharibəsi veteranı. Şikayətim onunla bağlıdır ki, cənab prezident, mən səsimə heç bir adiyyəti qurum səs vermədi. Mən şikayətim məşğulluqla bağlıdır. Məşğulluqla 2019-dan məşğulluq idarəsinə mən başvurmuşam. Məşğulluq idarəsində qeydiyyatda olmuşam, qeydiyyata düşmüşəm, işsizliklə bağlı. Məcburiyyət qarşısında olub gedmişəm ki, Allah prezidentin canı sağ olsun, bu qurumu yaradı, məşğulluq qurumu yaradı. Mən də bir vətəndaş kimi, bir vətən müharibəsi veteran kimi o məntəqəyə başvurmuşam, qeydiyyata düşmüşəm, işsizliklə bağlı. 2019-da məni yola verdik. Bir gün səhər, mən bağlı icra hakimiyyətinə gedmişəm. İcra hakimiyyətinə gedmişəm ki, mən hörmətli icra başçımızın görüşüm. Ona bir sözüm deyim. Mənə orada imkan vermədilər ki, mən o icra başçısını görüşəm ki, vətəndaş kimi, müharibə veteran kimi mən qəbul eləsin ki, mən orada bir sözüm var idi ki, oraya gelmişdim. Bir qadın qəbul edim, oğlum, mən onu tanımırdım. Yəni ki, o qəbul edim, mən bütün elə bil ki, Sabirabad icra hakimiyyəti odur. İmkan vermədi ki, mən icra ilə görüşüb, icra hakimiyyətim, icra başçınıza, hörmətli icra başçınıza mən sözüm. İmkan vermədi. Niyə qura qardaş, bu icra başçısıdır, bu öz başınalıqdır, nədir mənim başım üçün. Biz dərdimizə kimə demək? Mən orada tələb elədim ki, məşğulluğun müdürü gəlsin oraya. Da bundan başqa yol yoxdur. Gəlsin oraya, orada mən sözümü deyim. Məşğulluğun müdürü sayılmazdır, mən heç saymadı bir və mən bir vətəndaş kimi. Orada heç birinin sözü eşitmir, gəlmədi, heç otağına çıxmadı. Biz axırda yönləndirirlər oraya ki, gedin, ora sözdün. Bir de dedi ki, məşğulluq idarəsinin bizə adiyyəti yoxdur. Dedim, yaxşı, bu məşğulluq müdürün idarəsinin adiyyəti yoxdursa, bu Sabirabad rayonunda niyə qurulur? Niyə üçün qurulur? Getdim məşğulluğa. Girdim, bizi məşğulluq müdürü qəbul edin. Yani kabul elədi deyəndə ki, adib qəbuldur da. Oturub orada, gəlirsiniz yüzüyə baxmıyor. Kompüterlə, al, vətəndaş kimsən. Üçüncü ildir mən qeydiyyatdan bir dəfə məşğulluğun müdürü mən qapımı açıb girməyib ki, içəri görüm, bu vətəndaş qeydiyyata düşüb. Bir gedə görə ölüb, qalıb, nə qarırdı. Dövlət tərəfindən verilən vəsaitlər də mənim kimi kəsullara verilməli. Bizim kimi müharibə veteranı, qazilərə, şəhid ailələrinə verilməlidir. Bu kimlərə verilir, biz bilmirik. Gəlin gedə kəndin kəsibləri yoxlayaq, görə bir kəsiba nəsə verilib. Mən kəsibim birim mən. 80 manat pensiyalı. Kəsibam da mən. Onun birinci işsizliyini istəmişdim, sonra dedim konkret mən heyvanlarla təmin elə mən heyvanlarla. Biznes qurmaq istəyirəm. Siz biznes qurmaq istəyirəm ki, ballarıma gün alın. Mənə konkret söz oldu ki, mən cimmin pulunla sənə heyvan alıb verəsi diyorum ki. Dedim onda sən bu vaxta kimi verdiğin heyvanı, verdiğin yardımı cimmin pulunla alıb vermişsən. Dövlətin mi verdiyi vəsaitlər hara gedir? Kimsən ki, sən mənə cimmin pulunla alıb verəsən? Müdür olaraq mən onun məşğulluq müdürü bir dəfə kətdə görməmişəm ki, gəlib hansısın vətəndaşının maraqlarına görə ki, məsələn vətəndaşın vəziyyətini görür.